məqam var ki, ya orada bir dənə uşaq lazımdır, ya 2 dənə. Yəni onu ailədən başqa heç kəs bilə bilməz. Mən sizin ailənizi bilə bilmirəm. Siz ailənizdə nə hadisələr baş verir, neçə uşaqla siz qaynım. Mən birlə kifayətlənirəm. Siz 2 dənəsi ilə də kifayətlənə bilərsiniz, 3 dənəsi ilə də, 4 dənəsi ilə də. Belə götürəndə də hamının evində, ailəsində də söz-söhbət olur. Söz-söhbətsiz ailə yoxdur. Adam, insan özü anası ilə yola getmir evdə. Dalaşır. Yəni kimin ailəsində söz-söhbət yoxdur? Bir dənə adam göstərin ki, kimsə ailəsində söz-söhbət yoxdur. Hamı ona görə də ona uyğun hərəkət edilməlidir, addım atmalıdır. Ona görə də heç kəsin fikirlərindən mən yaşamamışam. Mənə necə xoşdursa, mən elə yaşayıram. Mənə bir uşaqla rahatdırsa, mən bir uşaqla yaşayacam, uşağımı da böyüdəcəm. Hər şeyin ən yaxşısını da bir dənə uşağımı eləyərəm. Niyə 2 dənə uşaq eləyim, birinin gözünə dəsə qalsın, ümumiyyətcə deyirəm. Amma söhbət maddi durumdan getmir. Mən elə, məsələn, o uşağı böyüdəndə deyirəm ki, görürsən necə anayam, görürsən mən uşağa yaxşı analıq eləyəm. Amma halbuki bütün günüm mən, yəni işim olmayanda təbii ki, bütün günümü ondan keçirdirəm. Hara gedirəm, özümdən aparırım onu. Özüm səhər tezdən dururam, yemək yemirəm, uşağımı yedizdirirəm, içizdirirəm, çimizdirirəm. Axşam olur, deyirəm ki, özümə də biraz vaxt ayırım. Normaldır bunlar hamısı. Valla desən, köməyin var, sənin necə deyim, dəstəyin var, sənin 3 dənə uşağın da ola bilər, 4 dənə də uşağın ola bilər. Məndə məsəl üçün bir dənə mənə kifayətdir. O deyirsiniz ki, qaynana-qaynata başıma xarab elədir ki, o sizə kömək elədi ümumiyyətcə, yəni deyirsiniz ki, dalbadal uşaq dünyaya gətirmək. Mən bu həyatda, yəni mən necə deyim, öz qərarlarımı özüm verməyə bacarıram. Yəni kimsə niyə icazə versiniz, idarə eləsin. Mən heç kəs idarə eləyə bilməz, heç kəs. Əvvəllər hamının sözlərinə fikir verirdim. Əvvəl insanlara, ətrafımdakı insanlara pis olmamaq üçün, qəlblərini deməmək üçün dediklərini, amma indi özümü fikirləşirəm. Mənə bu xoşdur, mənə belə xoşdur, mənə belə rahatdır deyəm. Mən bu hərəkətləri edirəm, bu addımı atıram. Çünki sizi özünüzdən başqa heç kəs yaxşı başa düşmür. Çünki yəni heç kəsin canı yanmır, yəni sənin keçirdiklərindir falan. Yəni ana olmaq da həqiqətən çox çətindir. Düzdür, Allah, yəni uşağıma görə heç vaxt peşmanıyam, çox sevirəm, o canımdan da, çox onsuz heç vaxt qala bilmirəm. Hamıda olur çətin dönəmlərdə, uşaq doğulanda bir müddətə kimi, 1 yaşına kimidir. Amma yəni insan gərək normal başa düşəsən.